Çok teşekkür ederim. Var olun. Buyurun hele. İnanın bütün kamera arkasında eğleşen bizim bütün ekip grup hamsı yerlerinde oynuyorlardı. Hiç kes dayanabilmirdi. Ve niye dayana? Ben özümü saklayabilmedim. Ben de çıktım, oynadım. Niye? Çünkü ne vaxtandır valla elə bir ki insanı mecburen bu musiqi yerinden kaldırıp ki dur el kaldır. Ama ben size bir söz deyim. Xıdır mən, bax bu musiqiye ama düzgün o ritimle de oynamak lazımdır. Yoksa elə her musiqiye yani şıdırğı getdi, oynadı, yersiz, yersiz. Onun da ince anları, nüanslar var doğru, ki onu hanımlar necə oynamalıdır, beylerimiz necə oynamalıdır. Vallahi hamı, bugün hamı, Dişat bugün hanım. Burada oturanların hamısı güzel bir balla çay içmişdiler. Ama hamının da deyəsən təzyiqi qalxmışdı. Ama bu musiqi hamıda güzel əhval ruhiyyə yarattı. Hamının düzü gülür. Mən gecənin sehrində bütün tamaşaçılarımızın həmişə üzləri gülməsini arzulayıram. Və Allah sizi var eləsin ki, doğrudan da mən inanıram ki, bu dəqiqə ekran qarşısında əyləşən dəyərli tamaşaçılarımızın hamısı bir zövq aldılar. Bəlkə də onlar da əl qaldırıb bir gözəl bir rəqs elədilər. Belə havaya əlbəttə Dilşad xanım. Hamı, təbii ki, bizim qanımızdadır bu havalar. Ona görə biz çalışırıq ki, elə havanı seçək ki, hamının sümüyünə düşsün. Ona görə də elə bizim qardaşımız elə kamera arxasında adını bilmədim. Hamımız rəqs elədik. Tək ki, hamı könlü xoş olsun, ürəkləri həmişə gözəl. Bax, bu musiqi o könüllərə yol tapsın ki, hamının qolları tək oynasınlar. Pis şeylər bizdən uzaq olsun. Telefon zəngimiz var.